Kəlbəcər qaytarıldıqdan sonra Azərbaycan-Ermənistan sərhədinin müəyyənləşdirilməsi üçün problem yaranıb. Belə ki, sərhəddə yerləşən məşhur Zod qızıl yatağının böyük hissəsi bizdə qalıb. Bu isə erməniləri sözün əsl mənasında dəli edir. Çünki ermənilər Zod qızıl yatağına milyonlarla xərç çəkib zavod dikiblər. İndi isə onların hamısı əllərindən çıxır. Buna görə də ermənilər hiləyə əl atıb, sərhəddən 1,5 km içəriyə bizim tərəfdə darvaza qoyublar. Bunu görən ordumuz həmin darvazanı dərhal oradan söktürüb. Sonra isə erməni hərbiçiləri ilə azərbaycanlılar arasında mübahisə, söz-söhbət başlayıb. Bu video həmin mübahisə olan yerdən çəkilib. Erməni hərbiçiləri ilə azərbaycanlılar nəsə mübahisə edirlər. Azərbaycan hərbiçiləri onlara başa salıb ki, geriyə, öz ölkənizə çəkilin, bu torpaqlar artıq bizimdir. Sputnik Armeniyanın reportajında deyilir ki, şahidlərin dediyinə görə Azərbaycan ordusu Zod mədəninə daxil olaraq onu tam nəzarətə götürüb. Rəsmilər isə hələ danışıqların getdiyini bildirirlər. Kəlbəcərin Zod qızıl mədənində çalışan və bugün erməni polisi tərəfindən iş yerinə buraxılmayan sakinlər etiraz aksiyası keçiriblər. Deyirlər ki, mədən Azərbaycana keçsə, yerli sakinlər acından öləcək. Xəritədə göründüyü kimi, Zod qızıl yatağının böyük hissəsi Azərbaycan ərazisindədir. Ermənilər burada da cığallıq edib yatağı bütöv qapazlamaq istəyiblər. Çünki bizim ərazidə qızıl hasilatı zavodu tikib və oğurluqla məşğul idilər. 80 nəfər hərbiçimiz zavod işçilərinə ərazini tərk etməyə 1 saat vaxt verərək məsələni həll ediblər. Hətta Zod qızıl zavodu barədə Rusiya sülh məramlıları ilə Azərbaycan hərbiçiləri arasında məsələ ilə bağlı söhbətlər də gedib.